Çin əməllərini növbət dəfə bir üzə veriblər. Belə ki, ermənilər Moskvada Azərbaycanın milli mətbəxini, milli musiqi alətlərini mənimsədiklərini bəyan ediblər. Xalqımızın qeyri-maddi mədəni irsini, ədəbiyyat və incisənətini, xüsusən folklor nümunələrini, hətta müəllif əsərlərinin ermənilər tərəfindən uğurlanması müəyyən tarixə malikdir. Artıq bu saxtakar hərəkətlər, özgə ənənələrinin qarət edilməsi və mənimsənilməsi erməni ənənəsinə çevrilib. Həmin erməni ənənəsinin bir mühüm prinsipinə nəzər salaq. Bir ölkənin ərazisinə iddia irəli sürmək üçün məskunlaşmış gəlmə xalq torpaq sahibinin mədəni irsini mənimsəməlidir. Bir sözlə, gəldim, gördüm, mənimsədim. Dırnaqarası Böyük Ermənistan xülyası ilə yaşayanlar tərəfindən uğurlanmış xalqımıza məxsus təzahürlər də Böyük Erməni mədəniyyətinin dəlilləri kimi göstərilir. Konkret folklor nümunələrimizin bir neçə mənimsənilmə və uğurluq mərhələsinə nəzər salaq. Moskvanın mərkəzində, Kremlin, Qırmızı Meydanın yanında sərgi keçirən ermənilər yenə də Azərbaycanın milli musiqi alətlərini, milli mətbəxini özününküləşdirməyə davam ediblər. Əvvəlcə ermənilər Azərbaycan lavaşını İravan lavaşı kimi qələmə verib sərgilədilər. Bundan sonra Azərbaycanın milli musiqi aləti olan tütək də sərgidə erməni musiqi aləti kimi sərgilənib. Amma ermənilər bir faktı unudublar. Onların istifadə etdikləri alətlərin adları da türkçədir. Saz, səntur, kaman, bağlama. Onlar utanıb çəkinmədən bu musiqi alətlərini də öz adlarına yazdılar. Bununla da kifayətlənməyən nankör qonşularımız Azərbaycan və Türkiyə şirniyyatlarını da Rus auditoriyasına erməni milli mətbəx kimi təqdim etdilər. Ermənilərin tarixi uğurluq iddiaları hər kəsə məlumdur. Bu sərgidə isə mənfur qonşularımız narı da erməniləşdirərək sərgin adını da Qızıl Nar adlandırmışdılar. Bunlar yetməmiş kimi Azərbaycanın dahi bəstəkarı Hüzeyr Acıbəyovun Koroğlu operettasının uverturası da milli erməni musiqisi kimi təqdim olunmaqda idi. Bu məntiqə sığışmayan bu uydurmalar heç kəsə gülməli gəlməsin. Bunlar da erməni uğurluğunun və plagiatının ana xəttini təşkil edir. Deyilənləri davam etdirməkdə olar. Lakin vacib odur ki, ənənələrimiz dilimiz kimi tarixin gedişi ilə qüdrətli inkişaf amilinə, milli sərvətin vacib elementlərdən birinə və nəhayət ən dəyərli resursuna çevrilmişdir. Ənənələr nəinki mədəni, eləcə də iqtisadi, ərazi resursu kimi çıxış edirlər. Və biz həmişə ümumilli liderimiz mərhum Heydər Əliyevin milli mənəvi dəyərləri qoruyub saxlamaq sözlərini yaddaşımızda əbədi saxlamalı və onlara əməl etməliyik. İqbal Rüstəmov, Şahin Cəfərov, İntiraz Moskva.